Hususi sponsorlar: Bizon, Hyper Gips Məhsulları, Laser Beauty Clinic. Sponsor Chico, Təşkilatı Dəstək, Qasap Dönər. Fərqli düşüncələrə, fərqli zövqlərə sahib olsaq da, sadiq qaldığımız və bizi güclü edən milli ənənələrimiz var. Yenilənməyin, güclü olmağın, birliyin rəmzi. Novruz bayramınız mübarək. Mükəmməl təmir sizin də haqqınızdır. Hyper Gips məhsulları. Çatlamayan və möhkəm səthlər əldə etmək üçün Hyper Astar. Hamar və bəyaz səthlər əldə etmək üçün Hyper üzlük. Astarınız möhkəm, üzünüz ağ olsun. Dəyişməz dadı Qarayıldırım Chico Pumları Aslanla görüşəndə, sevgini bölüşəndə Qarayıldırım Chico Pumları Hər məvsimdə, hər an səninlə Qarayıldırım Chico Pumları Qurban olaram. Bax! Xoş gördük mənim əzizlərim, mənim gözəllərim. Nə tərsiz? Bugün sizə elə bir veriliş hazırlamışam ki, bugünkü qonaqlarımı ailəvi qonaq çağırmışam. Nənə babadan, baba nənədən, nənə kürəkəndən yapışıb gəlir. Qonaqlarımız kimdir? Anonslara baxaq. Şəkildə gördüyünüz şəxslər Musa Təranə və Qumralıdır. Kod adları Musanın Təranəsi, Təranənin Qumralıdır. Musa müəllim ailəlidir. İş yoldaşı ilə evli olduğu üçün işdən evə, evdən işə gedib gələndir. Özünə paltar tikdirən Təranə xanım artıq qalan parça ilə Musa müəllimə köynək tikdirir. Beləliklə, qarşılayın Musa Musayev, Təranə xanım və Qumral. Buyurun, əyləşin, sizə qurban olaram. Ay, Təranə xanım, ay, gözəllər gözəli, xoş gəlmişsən. Gözəllər, ay, gözəllər, nazinib gəzəllər. Xoş gəldik, xoş gəldik. Nətər siz, keyfiniz, əhvalınız? Nətər görünürük. Qəşək, qəşək görsəksiniz. Biz elə həmişə qəşəkdə. Maşallah, tü-tü-tü-tü-tü-tü. Maşallah, maşallah, 40 kere maşallah, maşallah. Musa müəllim, xoş gəlmişsən, nətəsən? Sağ ol, ay fəlakət. Yaxsa? Allah həmişə ürəyə açıq eləsin. Ay, Qumral xanım. Can. Sən də xoş. Buradan skvaziniyak bırakır, qurban olun. Deyirəm, Ayfəli, o qədər fısıldadın ki, elə bildim təkərim bırakıb. Yox, elə təkər bırakmışdım bir şeydir, Təranə xanım, danışacaq. Ev yoxdur, məni görəndə adətən mən hara geçsəm bir problem yaranır, yəqin burada da skvaziniyak. Yox, yəqin bugün problem yaranmaz, qurban olun. İnşallah. İnşallah. Sən Allah problem yaranmasın, elə problem üstündədir. Yox, narahat olma, narahat olma. Qurban xanım, nəsə ürəyin sıxılırsa, rahat döyürsənsə, mama ilə papiyə bir iki sual verim, yola salım, elə özümüz danışaq. Baxarıq da, gedisə də baxarıq. Ay, sağ qurmaq olaram, sağ qurmaq olaram. Oy,
Tərana xanım, sən canı düzün deyin. Keçən verişdən sonra evdə problem çıxdımı? Musa müəllim divanda yatdımı qurban olub? Niyə? Yox da keçən dəfə nəsə bir iki söz demişdi, verişdə dedin ki, onlar demədən fəlakətin yanındadır. Özə ki, mənim jivoy zapçastam. Yəni ki, nətər deyirlər belə? Zapçasına da, elə deyəsən, yozanla başqa yerə. Zapçasına da, nətər? İnsan üçün nə zapçası? Zapçasına da, mənim haqqa lazım. Yəni, Musasız gözümə yuxu getməz. Divan nədir? Ürəyimdə yatıb o. Divan nədir? Ürəyimdə yatıb o. Ürəyimdə yatıb o. Qəlbim hakim sənsən, dərdimə dərman sənsən. Hə, onda mən bu sualları verə bilərəm də, dəyikansın. Verə bilərsən. Yəni, evdə tapşırmamısınız ki, verişə gedəndə icazəs meyvi əl vurma, soku götürmə, belə sözlər deməmsin. Yox, biz bilmirik axı, burada nə fəlakətlər baş verəcək. Özüm görmürsən, kənarda oturmuşam. Deyirəm, birdən əlimdən bir xəta çıxar. Biz onu zadı belə açaram, şakşıb, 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 şakşıb. Yox, haqqı, onda bu sualı çıxardı, mənə bu sualı versin, beyni xarabdır. Ay, Musa müəllim, həm Tərana xanım sizin həyat yoldaşınızdır, həm də iş yoldaşınız. Nə tər istəyir? Gözəl, gözəl. Ya, çətinlik yaranmır, qurban olun. İşte bir de yoruz talaşaq. Məsələ bir beyni xaraq gəlmişsiniz, bir az əsəbisiniz, qurban olun. Mən, yox. Yox. Ay, qumla, papan çoxsuzsan, mama, sən canım. Deməyəsən. Yox, heç bir nə deyil. Maman çoxsuzsan, papan niyə çoxsuzsan, bir daha? İstəyir, ən çox. Ən çox ay, sən qurban olun. Can, can, canımsan, kumar gözlü yarımsan. Ay, Tərana xanım, yəni siz birinci duet yoldaşı oldunuz, sonra evləndiniz, yoxsa evləndiniz, sonra duet yoldaşı oldunuz? Mənə maraqlıdır da. Yox, evləndik, sonra duet yoldaşı olduq. Mən ilk duetimi də Musa müəllimlə bir yerdə oxumuşam. Efirə də bir yerdə çıxmışıq. Biz Moskvada yaşamışıq, sonra gəlmişik Bakıya. Hə, Moskvada da yaşamışıq. Hə, Moskvalıyıq da. Hə, son normal nəv, çox. Son normal nəv, çox. Burada dəhşət sıvazını yaxınlar, sıvazını, sıvazını, sıvazını var. Tərana xanım, o vaxt sizin toyda kim oxuyub? Toy oldu ki, jej kim. İmkan verdilər ki, toy eləyək. Baxırlar, bay, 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 bay. Çoxu bizi qıskandı, ürək patladı. Yandı, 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 ürək patladı. Qumral xanım, son vaxtı dünyada baş vermiş hadisələrdən sonra ilk başına sevgi inanırsınız. Aləmində inanıram. Sənin aləminin qadasını alın, mən qurban olum. Sənin aləminin qadasını alın. Nə problem var ya orada, başa düşmədim. Əfsədə qapını bağlayın, başa düşməm, qapını bağlayın orada. Veriş gedir burada. Nəysə, dava düşürür. Görsən, nəsə yenə də problem olacaq da dedim sənə. Mən gəldiyim yerdə həmişə belədir. Sən desən də qorxuram, əməli. Mən də deməliyəm də sözüm. Məni yaman uzaqda oturdub sənə. Yox, ey, mən sizi görürəm. Musa müəllimə otuzdurmuşam burdan, maşallah. Bu da yekə. Bu da yekə. Elə belə baxıram, belə baxıram. Yox, ürəyim sizə yaxındır, qurban olum. Ürəyim, ürəyim. Ürəyim, ürəyimizdə vardı diləklərimiz. Ay, Tərana xanım, ay, Musa müəllim, müğənni sənəti çox çətin sənətdir, çox əziyyətlidir. Çox insanlar öz övladlarını qoymurlar müğənni olsun ki, o da o əziyyətləri çəkməsin. Nə əcəb siz razılaşdınız? Buy. Buy. Yox, ey, mən istəyirəm hamısı oxusun, hələ qudalarımı da bu gün sabah efirə çıxardacaq. Xoş gəlmişsən, ay qudam, ay qudam, ay qudam. Bəs niyə çox adam qorxur öz övladını müğənni eləməkdən, deyir, əziyyətli işdir? Niyə əziyyət olur ki? Əziyyət onsuz da göyə ki, həkimlik əziyyət deyil, müəllimlik əziyyət deyil. Bütün sahələrdə əziyyət var. Bütün sahələrdə var. Bu da ki, müğənnilik də qoy oxusun da. Əslində, Qumral universitet qutarıb, ha, beynəlxalq əlaqələri qutarıb. Diplomu da deyirdi mənə, dedi ki, mama, bu diplomu sən üçün almışam. Mama, bu diplomu sən üçün almışam. Alqa başının altına mən getdim. Mən getdim mahnı oxumağa. Ay, Musa müəllim, siz nə tər baxırdınız? Gəldi, dedi ki, mən oxumaq istəyirəm, qurban olum. Nə dediniz ona? Valla, mən bir söz demədim. Yəni, əgər oxumaq istəyirsə, oxusun da. Maşallah, indi hamı oxuyur da. Hə, də, qurban olum. Hələ gəlir, hələ gəlir, hələ biri də var. O da var, onu da gətirərdin də, qurban olum. Gələn dəfə gələndə onu gətirərdin. Qumral, sən birinci kimə getdin dərdi, dedin ki, ay, mama, ya, ay, ata, mən oxumaq istəyirəm. Əslində, elə anamla məsləhətləşdik. Yəni, necə oldu? Bir mahnı var idi, onun üçün göndərildi. Əsasını deyim də, mən sənə qoyum. Özümüz ki, sən də mən bunu oxuyum. O da dedi ki, olar. Elə birdən ağzını baba belə çıxdı. Mən də elə bu fürsətdən istifadə nə istifadə. Tez qaçdım yoldaşımı bilsən də Natiqin yanına. Ondan da biraz icazəsini aldım, sonra Allah xeyir etsin. Mən sənə nə sual vermişdim qurban olum. Yadından çıxdı. Yadından çıxdı, qarışdırdım. Hə, eybi yox. Qulaq asma. Röyüyə qulaq asırsan, Röyüyə. Hə. Hansı mahnıları sevirsən? Axırıncı, ən çox sevdiyim. Qoy hamı məni dəli bilsin. Dəli bilsin. Hə, mən də elə o gündə. Amma axır zaman bilsən hansı mahnısına çox qulaq asıram. O deyir, mən gedirəm. Nəsə düşüb o mahnı bilməyə qurban olma, axır zaman qulaq asıram. Yəqin səndə nəsə o problemlər var. Məndə yüngül problemlər var. Qurban olma, söhbət edəyəm.
Ay Tərana xanım, darıxmırsan qurban olum. Səndə bu orkestr deyə ansam ürəyimi qırır, qoyur ki darıx. Elə təzəcə özümə gəlmək istəyirəm. Ay bala biraz asta eləyin də Tərana xanım başına düşürsün səsiz. Denən çıxardım hamısını bayıra, problem yoxdur ha. Mən beyni xarab adamam. Onlar buranın yaraşığıdır bu. Ay Tərana xanım, keçən verilişdən nə qədər dirəşdim, alamadım bu sualın cavabını. Amma bu gün deyin də Musa müəllimi axırıncı dəfə nəyə görə qısqanmısınız? Nə bilim heç Musa müəllimə imkan verir ki, mən onu qısqanam. Yox olmur ki, Musa müəllimə zəng gəlir, telefonu götürür, qırağa deyir ki, yığacam, birdən riski gəlib çıxır üstünə. Yox, Musa müəllimə zəng gələndə Musa müəllim telefonu götürür, deyir ki, aşağı düşüm, gəlirəm. Zibilaxım gəlirəm, qurban olum. Yox, zibilaxım var, deyir ki, aşağı düşüm, gəlirəm. Deyirəm, hara gedirsiniz? Maşallah, profesionaldır, maşallah, xoşuma gəldi. Köhnədir, Musa müəllim, mən çox şey öyrənirəm, amma sizdən sizə qurban olaram. İldırım həmişə elə eləmək lazımdır. İldırım kimdir, qurban olum? Sənin adın İldırım deyil. Musa müəllim, hansı Ayzarın verişinə gəlmişsən, qurban olum. Deməyiblər, bir saatdır burada oturmusan. Fəli deyil, fəli. Yaxşı, Musa müəllim, mən sizin tərəfinizi saxlayırdım. Yok. Bugün bir iki məsələ var, onu deyəcəm. O telefonda yazmışsınız ha, Matarist Səid. Deyəcəm o kimdir, Tərana xanıma. Darıxma. Deyin çöndür, doğru yazmışdır. Bu fəlakətdir, yıldırımdır, zəlzələdir, hamısı fəlakətdir də bunların. Darıxma, fəlakət bu gün olacaq. Birini də yazmışdı, pomidor kim idi o? Pomidor. O Sileysan, Sileysan. Pomidor zaudur. Kimi allardırsan sən? Amma altına bilirsən, nə çıxdı, kim çıxdı? Gəli, gəli. Xanım. Xanım idi. Bəli. Mən elə girirəm, bu ərədəm. Evdə ən çox yoldaşınızla nə üstündə dava eləyirsiniz? Məsələndə bu adam hər şeyə danışır. Danışan da deyin. Əslində elə bilirlər ki, sakit oğlan, amma deyinir. Deyin gələn. Geyimə deyinir, getməyə deyinir, oynamağa deyinir, baxmağa. Sözü denə də qurban olum. Nə vaxta kimi dözərsən sən? Sözü denə. 16 ildir dözürsən. 16 il bıçaq. Ay Musa, dur ayağı yerimizi dəyişək. Nə oldu be, qurban olum? Gəl bu yana, dur. Nə oldu be, Tərana xanım? Ortada oturacam. Mən buna da uşağı nə pıçı çıxacam. Hə, maşallah, Qumral xanım, mahnılarınıza qulaq asıram, gözəldir. Mən Tərana xanım, amma sizdən çox istəyirəm. Bunu deyin biləsin. Tərana xanım gözəl insandır. Mən onun xətrini dəhşət çox istəyirəm. Yəni sənətlə bağlı nə köməklər olsa, nə lazım olsa, mənə yığmayın. Elə Musa müəllimə deyin, həll eləsin. Ay qız, mən sizə söz deyim ha, onlar yığınlar sonra danışacaqlar. Sən bilsən niyə burada oturdun? Görürəm, yaman pıç-pıç aparır. Qumral da bilməz orada nəyisə danışır. Yox be, Tərana xanım, mən sizi çox istəyən adamam. Çiko yoxdur sizdə. Çiko var, nətər yoxdur, gətir oradan Çikonu. Hərəzə bir dənə Çiko verəcəm, qurban olum. Tərana xanım, nə vaxt Çiko qutardı, bax nə vaxt qutardı bu Çiko. Zəng eləyək Fəliyə. Qumral xanım. Ay Allah. Buyur, sən qurban olaraq. Belə bir eliş harda var. Çiko, bu təzə çıxanlardan da, hə? Köpəndən narahat olma, aramızda. Məndə, hə, onlar. Onlar mı? Məndə uluğun var, hə, qurban olma. Öpürəm, öpürəm, elə də olmalı. Elə olmalıdır, hədi. Ay Musa müəllim, eşitdim bu Ərəbistandan sizə 250 milyonluq təklif gəlib. Nəsə fikirləşib eləyirsiniz. Nə məsələdir o, qurban olun? Yox, bağışda. Yemin, xəbərim yox. Bağışda, qurban olun, bu Messinin sualıdır, qarışdırdım. Bu Messinin sualı idi. Amma istəyirsən cavab verin, montajda çıxardacam olsa. Cavab versin sizə. Xanım, siz dolğu eləyirsiniz də, dodağa, üzə eləyirsiniz. Mən sizdən xahiş eləsəm, mənim muskullarımı belə şişirdə bilərsiniz? Yox, eləyə bilmərəm. Niyə bu qızlar görəndə desin ki, ay fəlakət. Bax, bir muskulun nəyə desən dəyər də, bax, belə şişsinlər, qurban olun. Yox, ay fəlakət, mən muskula inə bilmirəm axı. Qurban olun, meliyyətdə olun. Yox, ay fəlakət, eləyə bilmərəm. Biraz kreativ ol da, Nigar xanım. Xaricdə olmusan, Avropa görmüş adamsan. Hamıya deyəsən ki, mən yeganə Azərbaycanda fəlakətin muskullarını şişirdən adam olmuşam da. Ay fəlakət, indi sən özünü qızlara göstərəcəksən deyə, mən sənin muskulunu inə vurmalıyam. Mən dolğunu buruna eləyirəm, gözə eləyirəm, dodağa eləyirəm, amma muskul eləmirəm axı. Bir az çətin adamsan, amma gözəlsən sən. Sonra qalsın ki. Ay Nigar xanım, sən qurban olum. Bu sevgiyə inanırsın. Və bu fala inanırsınız Nigar xanım? Yox.
Ay fəlakət, sən bilirsən ki biz səni nə qədər çox istəyirik. Bilirəm, bilirəm, qarşılıqlıdır Musa mən. Biz o günü görüşdük ya gecə. Gecə görüşdük, oturduq, çay içdik. Çay içirdik, çay içirdik. Onda dedim ki mən sənin xətrini çox istəyirəm. Kimiz görüşmüşdük? Başqa heç nədə oynuyurduq. Qurban olum. Biz onu içib nərdə oynuyurduq? Biz nə qərəcəyik başqa? Biz ondan nərdə oynuyurduq? Çay içirdik, biz onu içirdik, nərdə oynuyurduq? Açmadı. Səhərin Qubaya gedirsən. Qubada. Qubadan gələn çay içirdik. Biz onu içirdik. Ay Qumran xanım. Ümumiyyətlə belə qısqançlıqlar nə üstündə olur ümumiyyətcə? Bizdə deyirsən. Bizdə demək belədir ki, biri yığdı məni. Direktə yazdı Instagramda. Harasa getdik, baxdı və s. Bir dəli şeytan deyir, durun bu Semiş Qanzadı belə vurmam. Təpəsin başını yarım. Parol dəyişdir, qurban. Qanı getdi. Parol dəyişdi. Bunları çıxart. Hər sualı vermə uşaq. Yox, sənətlə bağlı soruşuram ki, təzə mahnılar nə vaxt çıxacaq, qurban ol. Birdən vuracam bizə. Narahat olmayın, mən biraz şeytan anladım. Şeytana uyma. Şeytana uyma. Dəqiqədə başımı soxsun. Nə olar, mən də insanam da. Pıç, pıç. Məni ana doğmuyub, qurban olub. Mən ana doğmuyub. Anava qurban olub. Mən nağararam sənə qurban olar. Növbəti hədiyyə vermək istəyirəm sizə. Kipir. Ondan sizin hər ərzə bir ton verəcəm. Amma Təranə xanımı çox istəyirəm. 2 ton. Sizə 2 ton, sizə də hər ərzə bir ton. Öpürəm. Getdim, ev tikdim. 1 ton, 2 ton, 1 ton. 4 ton, qurban olum. Təranə xanım, bu 3 ton ikivizin qurban olaraq. Onu da bilirəm ki, Musa müəllimi tutub əlindən alasınız. Ona görə 3 ton ikivizə verəcəm. Bu 1 ton da sənindir, qurban olum. Bunu evdə iki eləyərsən, mənə qoyacaq. Yığın bunları maşına, qurban olum. 4 ton oldu. Bəli, 4 ton sizə. Birazdan bir dənə rubrik eləyəcəm Musa müəllimdən. Bacarsa 1 ton da hədiyyə eləyəcəm əlavə. Nərddə ucuzum ona görə deyir. Hansı nərddə? Biz gecə nərd oynamışıq? Gecə nərd oynamışıq? Hə, çox yadıma düşdü. Çox yadıma düşdü. Yadıma düşdü. Psikat etdi, yadıma düşdü. Bu da keçən dəfəki deyil ha. Studiyanın girişini Musa müəllimə remont elətdirdim. Orada mən söz vermişdim ona başqa şey barter elədik də sonra. Qurban, belə şey var deyənmirəm. Görmürsən, deyir ağzının qaçıqdı ki, diskoteka nərd oynuyurduq. Ay Təranə xanım, bilmirəm mənim niyə bu gün ürəyim açılıb. Məni görürsən? Allah həmişə ürəyi açıq eləsin. İldirimdir, şimşəkdir, fəlakətdir, nə bilim, zəlzələdir. Bunlar hamısı səndə cəmləşib. Yox, onun dəxli yoxdur, eybi yox. O dəxli var. Yox, dəxli yoxdur. Yox. Tüm hamısının... Musa, yana... çox danışdın, bilmədik nə verirdi bizə. Ay, verəcək. Fikrin dəyişdi deyəsən. Musa müəllim. Ay, can. Kasıbın da qadasını alım, varının da qadasını alım. Öpürəm səni. Kəhçinin də qadasını alım, şəhərinin də qadasını alım. Öpürəm səni. Ay Musa müəllim, Aycan. Bilirəm ki, çox ailəyə bağlı adamsınız. Amma sizin dostlarınız da vardı. Bir gedib oturub dodaq tərpəşdirirsiniz də. Yo, mən ona demişəm ki, çölə çıxdın dodaq tərpəşdirmək olmaz. Başı sal aşağı. Yoxsa Təranə xanım, qurban qoy sualları verim də qoymursan, heç danışmırsan. Yəni görə nə deyirdən səndə? Musa müəllim, ümumiyyətlə dostlarınızla bir yerdə olan məşğuliyyətiniz nədən ibarətdir? Aycan. Aycan. Ay. Yaxşı belə deyim, çölə çıxanda nağarsan. Nağarsan qaqam, salamatçılıq. Çölə çıxanda nağarırlar, nərd oynayam. Yox, indi dostlarla oturursan, nağarırsan, bilim də. Çay içirəm, nərd oynayıram. Sən bilirsən ki, 27 ildə oturmuşam çaya. 27 il çay içib nərd oynamaq olar, qurban olayım. Bundan sonra ömrümün axırına kimi də el eləyəcəm. Yaxşı, efirdən sonra söhbət eləyərik, hər şeyi demirsən burada. Nərd oynamışım, 110 içmişim. Yox, yox, yox. Yox, yox, yox deyirsən, utanmırsan mən. Məndə oluğum var, narahat olma. Mənim yanımda baş kəs, qurban olum, problem yox. Yox, baş kəsmək zad lazımdır. Elə nərd oynamaq, çay içmək lazımdır. Bir də bizon içmək lazımdır. Bizon içəndə mənim beynim təzələnir. Sən Allah, nə edirsən elə? O beynini tez-tez təzələmə, xahiş edirəm. Yox, beynim təzələndir, sən daha da çox istəməyə başlayıram. Fikirlər düşər başıma. Deyən görüm, deyən. Boş vaxtlarınızdan alarsınız. Mənim boş vaxtım yoxdur, Ayfəniz. Nağarsan, nə işlə var? Uşaqlar, ev, bax, başım o qədər qalır. Yox, evdən başqa da, uşaqlardan başqa. Biliyorsan, məşğuliyyət olur da, nəsə bir əyləncə filan, nağarsan. Xaşa gedirsən. Xaşına da. Xaşına da. Yox, qurban olum, Təranə ağabey. Soruşuram ki, xaş, deyir, sağlamlıqla, deyir, skaleroz var məndə beldə. Ona görə deyirəm, xaş xeyirlikdə, qurban olaraq. Xaşına, narahat olma, biz bilirik, nədən Təranə xanım, mən bir söz deyim. Bax, beynim çöndü. Mən heç kimdən qorxan adam deyiləm, ha. Bir dənə sizdən birə çəkinirəm, bu da qorxmuram. Durdum, ha, ayağa. Yox, hörmət eləyirəm, qorxmuram. Yəni ki, həyat yoldaşı da mən xətrini çox istəyirəm, görmüşəm. Amma, yəni bilsin ki, mənim də beynim xarab adam ama. Mən sözüm gəldi, deyirəm. Mənlə burada problem yaratmaq lazım deyil. Başa düşdün, qurban olaram. Amma qorx ki, problem yarana. Mən bunu sənə deyirəm. Hocam, problemi sən yaratdın, fəlakət. Ola bilər də, olsun. Çünki mən hara getsəm, bu baş verir. Nətəri? Natiq kimdir? Hansı natiq? Nağara çağır. Buraxma içəri. Heç kimə buraxma.
artık adam içeri olmaz. Başa düşmedim. Burada veriliş yaparız Tərənə xanım. Kimse deyir Natiq gelip burada. Ne, Sinek sahibi kim? Adı Natiq. Geldi ki. Oy sənə qurban olaram. Və qardaş, səhədən niyə gəlib çıxmırsan? Səni gözləyirəm. Keyfin əhvalı. Nəsə qulağım cingildi. Biraz suallardı. Buna vermiş o məndə. Hə, məndə oldu. Oldu biraz şeytan allatdı. Məni qurban olaram. Küçə çəkmə, bir dəqiqə deyəm. Yox, maşallah. Muskullar nəyə desən dəyir ha. Bura hərəkət. Boş işmə. Yox, hərəkət deyəndə mən stolun üstə yazıb qoymuşdum ki, gedirik Xəzərə. Yox, fəlin yanına gedirik. Də fəlidir də fəli. Ə qurban mənəm də, mənəm. Mən son fəlidir, fəli. Yox, problem yaratmaq götürən xanım biz həll edəcəyik. 5 dəqiqə qurban olun, bizə icazə ver. Mən onu başa salacağım. Mən narahat olma, mən heç kimin qabağından deyən oğlan deyirəm. Narahat olma. Bir dəqiqə devam edin. Lazım deyil, lazım. Sən ola bilən məni yaxşı tanımırsan. Mənim dostlarım var. Bu Rafael ağa evdir, Hacıdır, Güləşçidir. Bura soqdur. Adama bir dənə bura soqadır, bürcü yadından çıxır. Hə, ay sonra. Sonra bu Niyam Salami var ha. Mənim dostumdur. Adamın sifətinə bir dənə cırmağı atır, qurban olaram. Mən sənin xətrini çox istəyirəm. Mən bayaq demişdim. Nəysə, veriş apar, sonra danışarıq. Başa düşdüm, başa düşdüm. Sənə qurban olaram. Maşallah. İstəyirsən bu, çiyinə istəyirsən buralara istəyirsən qurban olaram. Maşallah, bəlkə daha. Ya qurban olaram. Yandı, boğazımız yandı, qurudu. Bir dənə gözüm səhərdən qalıb bizonda. Qurban olar. Aç deyir, hə, maniyə demirsən. Ay fəlaqət, sən bilirsən ki, mən bizon içməsəm mahnı bəst eləyəm. Xəbərim var, xəbərim var. Təkcə mahnı bəst eləmirsən bizon içib. Xəbərim var. Gətir oradan bizon, bizon gətir. Tərəzə də bir kaset verəcəm Tərənə xanım. Nə vaxt qurtardı zəng eləyim mən, qurban olar. Deyəcəm harda satırlar, gedin oradan alın. Mən bildim, sən niyə belə eləyirsən? Biz daha çox rəqs edək, hə? Ay sağ ol, qurban olar. Səsən biz ondan oynayasan səhərə kimi. Biz onu içəndə əzələlər də şişir, beyin də təzələnir. Aha. Beyin də şişir. Qoy dəqiq axıra kimi dedim. Aha, sonra nə olur? Beyin təzələnir. Aha, aha, sonra nə olur? Aha. Sonra özümüz də Tərənə xanım qurban kişi şişir. Var ha. Sonra nə olur? Bədən şişir, əzələlər. Maşallah, muskullarınız nəyə desə dəyər. Elə sizin maşallah bir muskulunuz nəyə desən də. Adam baxır belə. Dəli olur qurban olur. Aha, sonra nə olur? Sonra beyin təzələnir. Beyin təzə mahnılar yazırsan. Həm də beyin çönür ağır. Bir dostan biabır edirsin. Doktor yerindədir. Tərələ xanım. Qoy, danışaq eybi yox, montajda çıxar. Beyin çönür. Qoy, görüm, Natiq hardadır, yasınmı, biz onları yıxsın, sunuq, evdə içərik. Evdə içərik, evdə. Əmunu çəkmə. Deyə bir telefonunuz var? Yox, mən bir tane telefonum var. Niyə? Deyə bir neçtəsinizi? Mən? Bir tane yetim oğlan, bir tane telefonum var. WhatsApp var? WhatsApp da var, her şey var ancak. Mən ona şəkillər atacağım, söhbət eləyərik de. Yaxşı, aramızda uluğum, uluğum var məndə, qurban olaraq. Fəlakət eləyəcəm. Elə sizdən danışırıq, Tərənə xanım. Deyirəm, gözəl insandı, maşallah. Gəldi, qonağımız oldu. Elə mi qadanalım? Elə, qaqa, elə. Ay, Müsaməlli, bu nə şayədi sizin haqqınızda gəzir ki, güya toydan sonra evə gələn kimi üzərlik yandırırsınız. Hə, onu düzüyorsun. Danış görüm, nə məsələdir? Öncə evdə üzərlik işinə mən baxıram. Biznesi sizdədir, üzərlik, qurban olun. O biznesi mən baxıram. Yaman gözlər var, ey, qurban olun. Yaman gözlər var. Qızdırmısınız, ey, səhsən. Gözlərin biznesi deyil, üzərlik biznesi də hamısı mən baxıram. YouTube-da qəşək ailəvi çıxırsınız, oynayırsınız, videolarınız var. Bunu acıq eləyirsiniz, yoxsa doğrudan elə evə gələndə oynamaq istəyirsiniz, qurban olun. Olur da, deyir, sənin aşığına. Keyfimizə gəlir, belə nastroyenimiz yaxşı olur. Oynayırıq. Biz yeyib içəndən sonra sevirin, neyini bəs? Yeyib içib şişman olmayacaq ki, yeyib içib oynayırıq. Hərdən deyilə aşığınıza. Sənin aşığına. Aşığınıza. Tərənə xanım, bax, siz gözəl müğənnisiniz, gözəl anasınız, gözəl həyat yoldaşısınız. Cəmaata maraqlıdır ki, Tərənə xanım necə qaynanadır? Kürəkən gəlmişdi də, soruşaydı. Neylə belə yumruq atırsınız? Yox, ola bilməz ki, nəyindənsə bir acca narazı olasınız ki, bu xəsiyyəti məni bezdiribdən. Biz bilirsən ki, tanınmış insanlarıq. Bizi efirdən xasiyyətimizi bilirlər. Bizim xasiyyətimizi bilirlər. Ona görə də bizim kürəkənlərimiz əvvəlcədən onlara baxıb, gəlib sonra bizim qızımızı alıb. Yəni, razısınız da, qurban olun. Əlbəttə ki. Çox razıyıq özdə. Çox, ey, çox. Sən mənə can qaynana, mən sənə can qaynana. İndi amma mən istəyirəm ki, fəlakət burada bir dənə səhnə qursun. Təsəvvür eləyin ki, Natiq nər, Qumral xanım dalaşır. Özdə, siz də səhbləşmişsiniz, beyni çönüb. Fəlakət gətirir sizi barışdırmağa. Görək, nətər alınır, qurban olun. Oynaya bilərsiniz. Baxaq da, görək. Verin, o səhnəni verin, qurban olun. Verin, verin o səhnəni, verin. Bir
dəfə düzəlməlidir, bilirsən. Deyən bir dəqiqə, deyən. Kimlər gəlir bura? Hə? Barışdırmayıblar. Qaynana yola gətirsən. Dilə məndən nə dilərsən? Oradan deyirsən? Kesin dəfə ki, boş olacaq. Hə, narahat olma, qaqan gəldiyi yerdə söhbəti həll eləməmiş ki, qaqa ad veriblərə götürmədi. Gəlirəm, narahat olma. Amma bir dənə söz deyim biləsən, cavab qaytarma, yaxşı? Nə dedi, başı sal aşağıda, indi ola bilər də, indi söhbət... Yox, səhsən də söhbət də səhsən, yaxı gəl. Boy, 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 mən kimləri görürəm, mənim gözəl, sevimli... Otur, narahat olma, mənim əzizlərim, nətəsiz qurban olur. Sən bir gətmişik, çıqo gətmişik. Nə deyir, başı sal aşağıda, narahat olma. Ay, qaynana, nətərsən qurban olur. Maşallah, sana bir söz deyim. Qaynana gözəllər gözəli, maşallah. Gözəllər gözəllər. Dinlə, dinlə, dinlə. Bəş dinlə, dinlə. Hə, elədir, elədir. Ay, Təranə xanım, deyir, bir qız, bir oğlanındır. Sizə gəlməmişik. Hə, almışam, ki? Almışam, barışmaq söhbətidir. Hə, hər söz, qarşıdır. Ay, Musa Məlli. Ay, Məlli. Bu, nə üstündə dalaşmısan, ne sən bundan, mən onu bilim də, qurban olsun. Kimdən dalaşmış? Durma, Musa Məlli, yox, yoldaşım, qurban olsun. Sən hansından evlisən, mənə göstər, yox. Göstər, bilim də, qurban olsun. Ortadım ki. Ortadakindən, hə. Ay, bala, elçiliyə gəlmişsin. Yox, ey, qurban olun, bu qardaşımın, dostumun problemi var. Gəldim, ay, dedi ki, bir səhv eləmişəm, ay, fəlakət. Sən gəl bu səhvəti həll elə. Qəfi bir dəfə eləyərlər, iki dəfə, üç dəfə eləyərlər. Hər gün səhv olur, deyə qızım deyir ki, hər gecə evə gəlmir. Hər gecə evə gec gələrlər. Bu! Elə olar. Deməli, yalanın aldanır. Bu, evə gəlmir. Gəlirəm, burası biraz gec olur. Gec gəlir. Gec olur. Ayıb nə, utanmırsan, belə gözəl xanımı qoyub para gedərlərə. Utanım, mən sizin yerinizə olsam bunu bağışlamam. Mən sizə bir söz deyim. Kimin dayısı olsa, ailənin yoxsa o bizim... Hə, mən sən tərəfdən. Amma Təranə xanım, bir məsələ var da, indi bu, nətər deyim, cavandı, gəncdir. Bax, açıq deyim, buna yığmışdım gecə, dedim ki, ay Nati, gedək bir oturaq çay içək. Sən bilmirsən heç nədən, neçə sifətin var sən? Gəh belə danışsan, gəh belə danışsan. Hə, düz deyir də, qurban olum, gecə saat 3 deyimə gəlirsin, o sənin nətər bağışlasın. Səhv eləm sən də. Başqa-başqa bəhanələr eləyirsən. Mən də düzəlir. Budur sən dostu, buna getmişdin. Nə görüm, hara getmişdiniz, mənə maraqlıdır. Ay, Qumran xanım, bax, açıq deyim sizə də. Dedim, gedək çay içək, çay içmək adı ilə çıxmışdır. Sonra elə bu skateka var şəhərdə, onun qabağından... Görsən, mən deyirəm də. Skatenqaranın qabağından keçirdik, ay Təranə xanım. Dedim ki, oturaq orada çay içək. Fərqi nədir? Çayı orada içdiyin, çayı burada içdiyin. Niyə, evində çay yoxdur, başa düşmürəm. Ay, soğul, sənin evində çay yoxdur. Çay yoxdur sənin evində, buyur. Neçə oğlan sənə? Sənə mən çay vermirəm ki, gedib diskotekalarda çay içirsən. Sənə bir söz deyim, sənin zövqün yoxdur. Bax, indi deyirəm bu sözü biləsən. Yükül olsun mənim başıma. Kelə getmişəm buna, bu da mənim bütün günü aldadır. Siz qırdırmağa gəlmişsən, yoxsa barışdırmağa gəlmişsən? Əsəbləşdirmişsən. Düz deyir, skatekaya niyə getmişsən? Düz deyirdi ona görə. Toma, görürsən, mənə bayaqdırsın. Tərənə xanım, skatekaya nəyə gedərlər? Kim aparmışsın? Çay içməyə. Biz ikimiz getdik, açıq düzünü. Məndə yalan yox, məndə uluğum var, Musa müəllim bilir. Tələrim var da, məndə uluğum var. Getdik, oturdum. Sənin uluğumun qalıb cibində, sənin uluğumun var. Mənə deyirsən, Musa müəllim, yaxşı sizə qayıdacam. Tərənə xanım, getdik, oturduq skatekada, çay içirik, ha, çay içirik. Elə rumkada çayı içə-içə, gördük ki, ay Tərənə xanım, iki dənə ceyran gəlir o tərəfdən. Bax, ceyran. Yaxınlaşdı, yaxınlaşdı, gördüm Natiq narahatdır, açıq deyim də. Gördüm narahatdır, telefona baxır, sağa-sola baxır. Görsən, görsən, əti yesən, bir kimi məmləyəmələr. Yalancının şahidi böyründə olar buna deyiblərik. Biz onu bunlar beşin birdən içəm də, mən bildim bunların hoqqası var. Söhbət, hə, Təranə xanım. Deməli, bu ceyranlar gəldi. Narahat o məlləyir. Ceyranlar gəldi, gördüm, o başa keçir, bu başa keçir. Bəs insanlıq ölür, Təranə xanım. Biz niyə insanıq? Biz yaşayırıq. Dedim ki, ay xanım, gəlin oturun bizlə. O saat Natiq durdu, yerini dəyişdi, oturdu mənim yanımda. Bax, düz danışın, məndə yalan yoxdur. İndi Təranə xanım, çaydan vururuq, söhbət edirik. Çaydan vururuq, söhbət edirik. Bir də gördüm ki, Təranə xanım, Natiq yoxdur. Oturun qızlarının arasında. Ölürəm gülməkdən. Mən sənə deyirəm, sən də kərəfi danışmaq lazım da, qurban olum, olanı danışmaq lazım. Görsən, ayıb olsun sən. Təranə xanım, bir dənə rəqs eləyirdi, Natiq bir dənə rəqs eləyirdi. Mən bu yaşıma çatmışam. Sən hara baxırdın bəs? Mən üzlər görmüşəm, mən belə rəqs görməmişdim. Hara baxırdın? Çox içmişdi. Yox, açıq deyim, mən düzün danışırım, Təranə xanım. Bu söhbətdən sonra gördüm ki, bu nipravdır. Bax, bu nipravdır. Dedim, get bu aktisəyimlə danışa, bir dənə gül götür, hədiyə götür, onu da partiyirdi də. Qumral xanım dedi, paylaşacaq gedək barışa, elə Musa müəllimə yığdım ki, ay Musa müəllim, indi biz kişiyik də, bizim uluğunumuz var. Bu, nətər eləyək bu söhbəti? Qadib bana desə yaxşıdır, Təranə xanım. Nə deyər Musa müəllim? Qayıtdı ki, kişisiz kişi gəzər. Düz eləmişsin. Bax, deyib, demədi. Demədi, sən Allah, demədi. Hə, biz də nə qayraq deyib. Durmasın bayra başı. Yox, deyimsən də. Durmasın bayra başı. Deyimsən də, qurban olun, biz nə qayraq. Özürmü sən, ne sənə? Sən də basın bayra. Gəl, qurban olun, psikotekliyə, gəl.
bayaq gördüm ki, siz nəsə təmir işləri filan var, giper azlıq elədi. Bəli. İndi kişini göndərirsiniz işdə alınca. Gedir orada giperlə sıvıyır, bir ton da əlavə gətirir. İşdə qurban olum. Gedək bir dənə bir ton giper sizə hədiyə eləyim gələk. Ver rublikanı, ver qurban olum, ver. Müəllim, deməli, sən istəyirəm bir ton da əlavə verin. Çox sağ ol. Onlara 4 ton verdiyim o heç. Bu bir tonu başqa yerə göndərim, yox, həmin yerə. Həmin yerə. Yox, ora. Güzel. Çox başa düşdüm. Onu sıvamaq lazımdır. Palçıqla bir ton da sənə qurbandır, hədiyyə edirəm. Buyur. Əla, super. Gəl Musa müəllim. Bir ton sana kipper hədiyə edirəm. Bax, yenə də soruşuram. Həmin yerə göndərim, yox sən... Həmin zadı yox, elə bir dənə evdə ora göndərəm. Sən gözəl insansan. Fortis qrup, öpürəm, öpürəm. Təşəkkür edirəm, sağ olun. Ay Musa müəllim, bir dənə video çıxmış deyə, ay Musa Röyə gəldi, Röyə, Röyə, o sizi deyirdi, qurban olum. Musa, Röyə gəlib, ey Röyə! Dur, ey Musa, Röyə gəldi. Dur, ey Musa, Röyə gəl, siz də çay içmişdiniz, başınız qalmışdı belə, o siz idiniz də. Röyə bizə gəlmişdi də. Oradan promosiya gəldi. O səsi montaj eləmişdilər onlarla ki, Röyə bizə qonaq gəlmişdi. Biz də dedik ki, Musa, dur, ey Röyə gəlib, Röyə gəlib, Röyə. Dur, divandan, dur, qurban olaraq sən, qurban olaraq. Keçən verilişdən ürəyimdə qaldı ki, nətər ola ki, Musa müəllim qonağın ola, ona gitarada gözəl bir ifa elətdirməyəsən. Gitaranı da gətirmişəm, ha, buradadır. Dıngıllat geçsin. Sizdə qalmışdı bu? Söhbətlər var da, Tərənə xanım, deyəmirəm, mənim nəfum uluğum var, uluğum qurban ol. Alma mio, alma mio, por todo moto querés. Ya cuando eras hora, vino allá mi alma mío, alma mío, por todo lo que quieras. Ya cuando eras hora. No more belay, no more belay, no more belay. No quiere ni doran, no quiere ni doran. Volve. No more belay, no more belay, no more belay. No quiere ni doran, no quiere ni. Önümdə bir yol var, sonu qaranlıq. İstəsəm də gedirəm, istəsəm də gedirəm, istəməsəm də. Sağ ol, qurban ol, yaxşı. Ay Tərənə xanım, ümumiyyətlə bu xanımların botoks eləməyinə, özün bəzəməyinə nətər baxırsınız? Yaxşı, niyə eləməsində, qoy eləsində. Kim ey bəcərdirsə, o burnunu da kəstirəcək, orasını da burasını gözəlləşsin. Amma ya. Siz maşallah, anabal o qədər gözəlsiz, o qədər gözəlsiz. Bizdə maşallah. Allah vergisi deyə bu. İstəyirəm sizə növbəti hədiyə eləyim. Sən əvvəllər belə ürəyin açıq deyildi. Nə yaxşı bu verilişdə bizi gördün, ürəyin açıldı, bir qumralı görmüşsən. Yox, mən sizi çox istəyirəm axı, qurban olum. Qumralı görürəm. Hədiyə, hədiyə doğuracaq. Yenə nazik gəlir. Gələcək, yenə. Çox başa çıxdıq. Lazer Beauty Klinikdən hədiyə vermək istəyirəm. Həkim kosmetoloq Nigar Sultanova. Gətir onu, qurban olun. Gətir. Bax, nə vaxt ürəyiniz istəsə, xanımlara aid bütün prosedur var. Hər əzə 1000 manatlıq hədiyə, qurban olun. Hər əzə 1000 manatlıq. Musa müəllim, lazımdır öldə sizsiniz. Deməli, mənə hər gün... Oyuna baxmıram. Deməli, hər gün sual verirlər. Özün qəşəng qalmısan, Musa müəllimi niyə gözəlləşdirmirsən? Mən də deyirəm, gözəldir, anadan gəlmə budur da. Bunun saçları ağarlayıb, bunlar hamısı sevgidəndir. Çay içməkdən olub, ey o, qurban olum, çay içməkdən. Mənim saçımdan yarısı çaydı, yarısı da biz on. İsti içir, ona görə ağarıb saçım. Yarısı çaydan, yarısı da biz ondan. Biz ondan da. Ne oldu, biz bayaqdan deyirəm sevgidən. Felakət deyirsən, zarafat eləmək olmaz. Felakət. Doğrudan xoş oldu sizi görmək. Çox şad oldum, ilk dəfədir sizi görürəm. Sağ olun. Yəni, doğrudan çox şad oldum. Çox sağ olun ki, məni də dəvət etmişsiniz. Bax, bu gözəl, maraqlı, həyəcanlı
verilişim. Mən burada çox həm sevindim, əyləndik, həm sizlə dedikodu etdik. Amma yenə gəlmək istəyirəm. Hələ söhbətlər var. Qorxdum deməyə. Hər adama qismət olmur, yəni yaxından görmək. Nələr üçün düşdük yollara bizə baba. Təşəkkür edirik bizi ailəvi çağırdınız bu günləri. Biz də yəni eksklüziv deyirlər, nə deyirlər ona? Eksklüziv. Vallahi Fəli ilə o qədər yan-yana oturdum ki, özümə də danışmağa Fəli yox. Mən qorxuram ki, bu verilişdən sonra mənə deyəcəklər ki, Fəli təranə. Ay sizə qurban olaram. Yox, yox, elə deməyin. Elə deməyin. Musa müəllimimiz fət söndü. Elə demə, qurban olaram. Elə deməyin. Ona Musa təranə deyəcəklər. Musa təranə. Heç mən Fəlidən iddialı qalıram güya. Fəli, hə. Yox, ay, ay, qurban olaram. Fəli, Dəli Musa Təranə. Hə, belə olar. Mən sənə də, kollektivə də və bütün Azərbaycan xalqına xoş günlər arzulayıram. Çox sağ ol, Musa müəllim. Tez-tez gələyin, tez-tez. Tez-tez, inşallah. Təranə xan, icazə versən Musa müəllimi bir dəfə tək çağırın. Mən bir-iki suallarım var ona. Sən yanda rahat danışa bilərsən. Tək çağırılsa yıxıldı evimiz, böyrü üstü oldu. Çox, başa düşdüm, başa düşdüm. Onda verilişdən sonra tək görüşüb söhbət eləyərəm. Çox sağ olun, qonaq gəldin. Sizin qadınız alın. Qadan alaram, sənin qadan alaram. Hə, bu gün də gördünüz, gözəl bir veriliş alındı. Dedik, güldük, əyləndik. Gələn həftə qonaqlarımız kimdir? Ona diqqətlə baxın. Gecəniz xeyirə qalsın.